Kanal 13 olarak 44 günlük vətən müharibəsində cəsarətlə döyüşən iqidlərimiz haqqında reportajlarımız davam edir. Bugün şəhid Şirvani Həsən Ağanın ailəsində qonaq olduq. Həsən Ağanın anası Rəfiyeva Şəfəq oğlu haqqında danışarkən bunları dedi. Aprelin 23-ü oğlumun 18 yaşı tamam oldu. Sanki tələsir də hərbi xidmətə getməyə. Mənə deyirdi, dostlarımı yığım, hərbiyə getməyimə təmtaraqla qeyd edim. Amma mən ona qaydanda qeyd etməyə məsləhət gördüm. Getməmişdən öz planları var idi. Həmişə deyirdi ki, mən gəlmərəm, hərbidə qalıb işləyəcəm. Maraqlıdır ki, həmişə hərbiyə tələsən uşaq gedən günü çox qəribə olmuşdu. Sanki bilərəkdən yuvanırdı. Elə bil, biraz evdə qalmaq istəyirdi. Mən ona demişdim ki, get, qaydanda səni təmtaraqla qarşılayarıq. Təmtaraqla qarşılandı, amma mən istəyən kimi gəlmədi. İndi həmişə onu gözləyirəm. Düşünürəm ki, o qaydar və biz onu istədiyi formada qarşılayarıq. Deməli, ayın 20, aprelin 23-də 18 yaşı tamam oldu. 18 yaşı tamam olana qədər bircə səbirsizliklə gözləyirdi ki, mən yaşım tamam olsun, gedim də hərbiyə. Benim 23 hərbi yaşı tamam oldu. Çox çalışırdı ki, onun üçün qonaqlıq edəyə, öz taytuşları da, dostları zadı, musiqi zadı gətirmək istəyirdi. Dedim ki, yox, elə belə sakitsə də bir ad günü keçirdi sənin üçün. Yaşın tamam olsun, get hərbiyə, inşallah gələrsən. Gələndən sonra təmtaraqlı bir yəni ki, qonaqlıq edəyərik, onda musiqi də gətirirsən, nə istəsən edəyərsən. Belə oldu ki, ayın, deməli, may ayının 5-də hərbiyə getdi. Əslində, əvvəlcədən çox ürəyindən deyirdi də, yəni ki, tələsirdi ki, tez getsin. Deyirdi ki, gedəndə ki, mən gəlməyəcəm dayı, mən orada qalacam, müddətdən artıq xidmət eləyəcəm. Ayın 7-si idi, gedirdi. Səhər tezdən gedirdi, mən də evdəyim. Gördüm ki, elə bir ki, tələsən uşaq neçə vaxtı ki, tələsirdi, bugünü gözləyirdi. Həmin gün elə bir ki, nədənsə yubanırdı. Elə bir evə girirdi, çıxırdı, nəsə bir evlə vidalaşırdım deyim. Yoxsa necəsə də belə bir şeylər. Mən ona demişdim, gələndən sonra sənin üçün təmtəraqlı qonaqlıq eləyəcəm. Amma, nə bilim, düzdür, gəlişi çox təmtəraqlı oldu. Amma, nə bilim, mən gözlədiyim kimi gəlmədi. Tez-tez danışırdıq, demək olar ki, 10 gündən bir, həftədə bir dəfə danışırdıq. Axırıncı danışığımız belə oldu ki, 11 manat məndən pul istəyir. Dedim, amma mənə 11 manat pul göndərə bilərsən. Dedim, niyə 11 manat? Biraz artıq göndərim də. Dedi ki, yox, burada dağdayıq biz, o Murad dağında xidmət edirdi də. Dedi, burada dağdayıq, yəni elə bir ehtiyacımız yoxdur. Sadəcə olaraq müəyyən şeylər var ki, onlar üçün 11 manat lazımdır. Dedim, yaxşı. Qardaşıma zəng vurdum, mən özüm işləydim onda. Dedim ki, Həsənə, ona biz Həsən deyirdik, yəni adı Həsən Ağadır, heç bax Həsən Ağa demirdik, həmişə Həsən demişik. Dedim Həsənə, pul göndər, 20 manat pul göndər Həsənə. O da göndərmişdi. Axırıncı dəfə danışandı, ondan sonra bir dəfə də danışdıq. Dedi ki, mama, bir şey eşitməmsən, yəni üst-dörtlü danışırdıq da həmişə. Dedim, siz tərəf barədə, dedi, hə. Dedim, eşitmişəm, amma bilmirəm, düzgündür, yoxsa səhvdir, dedi, hə, mama, düzgündür, amma bir dənə özündən müğayət ol. Dedim, bizə nə olacaq ki, sən özündən müğayət ol? Mənə bir sözü dedi ki, nə olacaq ki, mən onsuz da şəhid olacam da. Bu sözü dedi mənə. Ayın 30-u idi o. Hərbi xidməti necə gedirdi, danışırdı sizlə, ümumiyyətlə, gələndən sonra planları nə idi? Bəli, danışırdı. Hər dəfə mən anayam da istərsəməz narahat oluram, yaram oluram. Soruşurdum ki, necədir orada vəziyyət, yerin necədir? Mama çox yaxşıdır, çox gözəldir, çox əladır. Məndən narahat olma. Bir dənə sözü bu idi ki, məndən narahat olma. Sən özündən müğayət ol. O çox ev canlı uşaq idi da, yəni zəhmətkəs uşaq idi. Baxmayaraq ki, yaşı az idi, çalışırdı evdə olanda da ki, işləsin, evə az da olsa dəstəyi olsun. Yəni o belə bir yəni, uşaq idi.
Həmişə deyirdi ki, mən yerim yaxşıdır, məndən narahat olma, lap əlayam, lap yaxşıyım. Soruşurdum ki, nə yemisən? Yeməyiniz necədir? Həmişə də belə suallarla deyirdim ona. Deyirdi ki, heç nədən narahat olmamalı, mən elə yaxşıyım ki. Bəs gələcəkdə planları nə idi? Planları o idi ki, əvvəlcə deyirdi ki, gəlməyəcəm, mən orada qalacam. Orada hər müddətdən artıq qalıb orada işləyəcəm, hər xidmət edəcəm. Həmişə bunu deyirdi. Şəhidlik xəbərini necə aldınız? Şəhidlik xəbərini ayın 30-u idi. Axşam haradasa saat, axşam tərəfi də belə deyim, 5-6 vaxtlar belə olardı. Gördüm ki, xalam orada gəldi bizə. Soruşdu mənə necəsən? Dedim, yaxşıyam. Belə fikirləşdim ki, mənim o bir oğlum da hərbiyə getmişdi. 3 gün idi ki, o da getmişdi. O səfərbərliklə könüllü olaraq getmişdi. Dedim, yəqin Kəmran gedibdi, o oğlumun adı Kəmrandı. Ona görə yəqin bizə baş çəkməyə gəldi. Sonra gördüm, yox, nəsə, telefonuma zəng gəldi. Telefonuma zəng gəldi, zəng gələndə dedilər ki, Həsən şəhid olub. Həyətə çıxanda gördüm ki, həyətimizdə, nə bilim, bir izdiham var ki, da, yəni mən evdə oturmuşum, xəbərim yoxdur həyətdə. Bu xəbəri eşidəndə düzdür, qürur vericidir, şərəfdir, amma ana üçün çox ağırdır da. Məni sakitləşdirməyə çalışdılar ki, yox, yəni elə bir şey yoxdur, hər şey yaxşıdır. Sadəcə olaraq gördüm ki, şəkil axtarırlar da, Həsənin şəkilini axtarırlar. Dedim, bəs şəkili niyə axtarırsınız da? Məni sakitləşdirməyə çalışırdılar da. Amma heç də inana bilmirdim. Deyirdim ki, yox, yox, ola bilməz. Ola bilməz, heç vaxt elə şey ola bilməz. Dedilər ki, şəkilini bir axtarırıq ki, yaralı var. Elə belə oxşatırlar, baxmaq istəyirlər. Haradasa, bilirsiniz necədir? Deyir, o həqiqət nə qədər acı da olsa, onu bilmək daha yaxşıdır da, insanı rahatlaşdırır. Elə bir içimdə bir şey vardı ki, sanki demək istəyirdim ki, day nə varsa deyin də, deyin, day rubu olubdur, deyin də, mən də sakitləşim. Deyirlər ki, yox, heç bir şey yoxdur, sən özü öldürmə, sakit ol, belə ol, filan ol, heç nə yoxdur, hər şey yaxşıdır. Nəsə, səhərə kimi deyir, həyətimizdə adamlar, evimizdə qohumlar. Həyətə çıxanda sürt tezdən idi. Həyətə çıxanda gördüm həyətimizdə bayraqlar, küçədə bayraqlar. Onu da əmin oldum ki, yox, Həsən şəhid olub. Onu da içində həqiqətən də rahatlaşdım. Amma o gecəni səhərə qədər mən necə açdım ki, yəni bir xəbər deyin də mənə, bir xəbər, hətta əsəbləşdim də evdəkilərin üstündə qışqırdım ki, mənə bir xəbər deyin, mən də rahat olum. Nədirsə deyin də, artıq bu olur. Sonra ki, biləndə ki, həqiqətən də, yəni əmin oldum ki, hə, şəhid olub da, davuşu, bunlar mənə deyə bilmirlər axı. Rahat oldum, çox rahat oldum.